Azərbaycan xalqının vətən müharibəsində şəhid olan, sağlamlığını itirən döyüşçülərə dəstək vermək arzusunu Ali Baş Komandan Yaşad Fondu yaratmaqla reallaşdırdı. Çünki belə bir təsisatın yaradılması üçün çoxsaylı təkliflər vardı. Beləliklə, Prezidentin ictimai təşəbbüsləri nəzərə alması nəticəsində şəhid ailələri və müharibə əlillərinin sosial qayğıları qarşılanacaq, onların rifah halı yüksəldiləcək. Çox gözəl oldu ki, yəni bu təşəbbüslər dərhal cənab Prezident nəzərə aldı və bu fondu yaratdı. Həm vətənlərimiz özünə borc bilir ki, o vətən uğrunda mübarizə aparıb, ərazi bütövlüyümüzü təmin etmiş insanlara, onların ailələrinə cəmiyyət də öz borcunu hansısa bir formada yerinə yetirsin. Əsas məqsəd budur. Təbii ki, bu, məsələn, bundan əvvəl də bizdə fondlar yaradılmışdı. Məsələn, Silahlı Qüvvələrə Yardım Fondu, onun təyinatı bir başqadır. Koronaviruslə bağlı bir fond yaradılıb ki, bu da bir müddətlidir, bir müddətdən sonra yəqin ki, öz vəzifəsini başa çatdıracaq. Amma bu, bu fond davamlı fəaliyyət göstərəcək bir fond olmalıdır. Şəhid ailələrinə, qazilərə və onların ailələrinə əlavə dəstəyi təmin etmək məqsədi. Lakin sosial medianın monitoringi onu deməyə əsas verir ki, cəmiyyətin təşəbbüsü ilə yaradılan, prezidentin də gerçəkləşdirdiyi bu təsisatın mahiyyətini bəzi insanlar düzgün anlamadan manipulyasiyaya yol verirlər. Qeyri-hökumət təşkilatına Dövlət Dəstəyi Şurasının üzvü Sahib Məmmədov bu iddiaları əsasız hesab edir. O bildirdi ki, onsuz da dövlət hər zaman şəhid ailələrini, döyüşlərdə sağlamlığını itirənləri mənzil və avtomobillərlə təmin edir. Lakin Yaşad Fondunun yaradılması ilə əlavə işlərə dəstək veriləcək və bir şəhid döyüşçü ailəsi belə diqqətdən kənarda qalmayacaq. Fondun artıq elan olunduğu kimi şəffaf fəaliyyəti təmin olunacaq. İstənilən vətəndaş onun fəaliyyətini izləyə biləcək. Bu da çox yaxşı bir mexanizmdir. Bu ailələr ki var, bunların ehtiyacları müxtəlif ola bilər. Birinin ümumiyyətlə ehtiyacı olmaya bilər, digərinin bir qədər ehtiyacı fərqli ola bilər. Birinin mənzil ehtiyacı ola bilər, digərinin maddi ehtiyacı ola bilər, təhsil ehtiyacı ola bilər. Və s. müxtəlif ehtiyaclar ola bilər. Bunları bilmək üçün əvvəlcədən məlumat bazası olmalıdır. Qeyd edək ki, ilkin açıqlamalara görə fond hüquqi və fiziki şəxslərin ayırdığı könüllü iyanələri əsasında formalaşacaq. Ekspertlər isə təklif edirlər ki, bu təsisat uzun müddətli fəaliyyət göstərdiyi üçün gələcəkdə əlavə maliyyə qaynaqlarının fonda cəlb olunması vacibdir. Çünki bu beynəlxalq təcrübədə də var.